Azərbaycan ərazisində terror, təxribat və digər əməllər törətməkdə təqsirləndirilən erməni silahlı dəstələrinin 14 üzvünün Bakı Ağır Cinayətlər Məhkəməsində cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirildi. Məhkəmə hakim Əfqan Hacıyevin sədrliyi ilə baş tutdu. Prosesdə bəşəriyyət əleyhinə cinayət törədənlərin dindirilməsi həyata keçirildi. İlk olaraq təqsirləndirilən Givok Asetran ifadə verdi. Asetranın məhkəmədə verdiyi ifadə ilə istintaqda verdiyi ifadəsi arasında ziddiyyət yarandı. Bu səbəbdən onun istintaqa verdiyi ifadə elan edildi. O istintaqda ifadəsində bildirib ki, olduqları ərazidə Azərbaycan ordusunun hərbiçiləri gələcək təqdirdə silahlı müqavimət göstərməklə bağlı tapşırıq alıblar. Daha sonra Givok Asetran ifadəsini təsdiqlədi. Təqsirləndirilən şəxs qismində Valodya Akopyan da ifadə verdi. Akopyanın da məhkəmədə və istintaqdakı ifadələrində ziddiyyət yarandığından ifadəsi elan olundu. O istintaqa verdiyi ifadəni təsdiqlədi. Dindirilən Albert Petrosyan təqsirləndirilən şəxslərlə eyni məzmunlu ifadə verdi. O qeyd etdi ki, Azərbaycan hərbiçiləri tərəfindən saxlanıldıqdan sonra onlara heç bir təzyiq göstərilməyib. Daha sonra prosesdə Qor Qasparyan ifadə verdi. O da noyabr ayında Gümrüdə yerləşən hərbi komissarlığa çağırıldığını, Laçına oradan da Hadrut istiqamətində dağa aparıldığını dedi. Prokurorun sualını cavablandıran təqsirləndirilən şəxs bildirdi ki, Laçına silahlanaraq keçiblər. Qor Qasparyanın da istintaqa ifadəsi elan olundu. Prosesə təqsirləndirilən Aram Minasyan, Kamo Selfinyan, Armen Bagasyan və Sisak Yengoyan da digərləri ilə oxşar ifadə verdi. Onların ibtidai istintaqa ifadələri də elan edildi. Daha sonra hakim təqsirləndirilən şəxslərin hamısının ifadəsinin dinləndiyini elan etdi. Hakim Əfqan Hacıyev bildirdi ki, iş üzrə 2 nəfər şahid var və onlar gələn prosesə dəvət olunaraq dindiriləcəklər. Növbəti məhkəmə prosesi iyulun 2-sinə təyin olundu. Qeyd edək ki, təqsirləndirilən şəxslər 2020-ci ilin 26-27 noyabr tarixlərində Azərbaycanın dövlət sərhədini qanunsuz olaraq mütəşəkkil dəstə altında keçməklə Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəlik və digər ərazilərdə döyüş mövqeləri tutaraq 13 dekabr 2020-ci il tarixinədək olan müddət ərzində ölkə ərazisində yerləşən müəssisə, idarə təşkilatlara, habelə ayrı-ayrı şəxslərə silahlı basqınlar etmiş. İctimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq Azərbaycan Respublikasının dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərən məqsədlə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan partlayış, yanğın və digər terror əməlləri törədiblər.